Salam mənim balaca dostlarım. Bugün sizinlə Ə hərfini öyrənəcəyik. Ə, böyük Ə, kiçik Ə. Gəlin Ə ilə başlayan sözlərə baxaq. Əsgər, əsgər sözünün birinci hərfi Ədir. Ətək, ətək sözü də Ə ilə başlayan sözlərdəndir. Əkizlər, əkizlər sözünün ilk hərfi Ə ilə başlayır. Ətçəkən, ətçəkən sözü də Ə ilə başlayır. Əncir, əncir sözünün birinci hərfi Ədir. Əqrəb, əqrəb sözü də Ə ilə başlayan sözlərdəndir. Ət, ət sözü Ə ilə başlayır. Əjdaha, əjdaha sözünün birinci hərfi Ədir. Əkinçi, əkinçi sözü də Ə ilə başlayan sözlərdəndir. Əl, əl sözü də Ə ilə başlayır. Əlcək, əlcək sözünün ilk hərfi Ədir dostlar. Ərik, mənim balaca dostlarım, ərik sözü də Ə ilə başlayır. Ə, böyük Ə, kiçik Ə. Kanalımızı izləməyi, bəyənməyi unutmayın. Unutmayın ki, yeniliklərdən xəbərdar olasınız. Hələlik.